Salam, Real Interview efirdədir. Böyük qayıdışın tərkib hissəsi olan bərpa işləri hazırda Qarabağda öz sürəti ilə davam edir və əlbəttə ki, hələ ötən ilin sonlarından başlayaraq, ölkə başçısının müvafiq tapşırığı ilə Mədəniyyət Nazirliyi tərəfindən işğaldan azad edilmiş ərazilərdə monitorinqlər aparılır. Və məhz bu məsələlərdən danışacağıq. Bizim həmsöhbətimiz isə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin rəisi Azad Cəfərlidir. Azad müəllim, hər vaxtınız xeyir. Xoş gördük sizə. Azad müəllim, monitorinqlər hazırda nə vəziyyətdədir? Yəni, sonuncu görüşümüz 2 ay bundan öncə idi, daha doğrusu 3 ay deyək. Və bugün artıq mart ayının sonlarında monitorinqlər nəticəsində nələr müəyyən olunub? Söhbət əlbəttə ki, tarixi, mədəni irsimizdən gedir. Çox sağ olun ki, siz bugün bu müsahibəni aparırsınız və bu mövzuya müraciət edirsiniz. Monitoring öz axarı ilə davam edir. Bildiyiniz kimi, 29 oktyabr 2020-ci il tarixli Azərbaycan Prezidentinin fərmanı ilə bu monitoringlər həyata keçirilir. Monitoringlər bilavasitə işğaldan azad olunmuş ərazilərdə tarix və mədəniyyət abidələri və müəssisələrinin ilkin inventarlaşdırılmasını və mühafizəsini təmin etmək məqsədi ilə həyata keçirilir və Mədəniyyət Nazirliyinin və Mədəniyyət Nazirliyi yanında mədəniyyətin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin mütəxəssisləri bu monitoringi müvafiq təsnifatlara uyğun olaraq həyata keçirirlər. Dinamikanı saxlayırıq. Bu davamlı bir prosesdir. Məqsədimiz işğaldan azad olunmuş ərazilərdə olan tarix və mədəniyyət abidələri ilə bağlı, o cümlədən mədəniyyət məsələləri ilə bağlı dəqiq mənzərənin müəyyən olunması, onların texniki vəziyyəti, onlara vurulmuş ziyan, onların bugünkü durumu, gələcəkdə həyata keçirilə biləcək bərpa, konservasiya, rekonstruksiya, regenerasiya proseslərinin düzgün, müfəssəl şəkildə müəyyənləşdirilməsi, bu mərhələləri, bərpa mərhələlərinin strategiyasını, eləcə də prioritetləşdirmənin düzgün, adekvat şəkildə aparılmasını təmin etməkdir. Ümumiyyətlə, bax, indiyə qədər aparılan monitorinqlər nəticəsində təxminən bu reyestrə uyğun olaraq müəyyən bir rəqəmlər var. Həmin rəqəmlər doğrudan da gedib gördüyünüz, şahidə olduğunuz faktlarla müqayisədə çox açınacaqlıdır. Çünki biz sizin məlumatları mütəmadi olaraq izləyirik. Yəni, tutaq ki, dövlət reyestrlərində bu qədər abidə var idisə, məlum olur ki, onların əksəriyyəti ümumiyyətlə dağıdılıb. Siz əslində çox həssas bir məsələyə toxundunuz. Ona görə ki, ekspertlərimiz vasitəsilə əldə etdiyimiz məlumatlar və onların icmal formasında təhlili göstərir ki, demək olar ki, abidələrin tam əksəriyyəti dağıdılmışdır. İşğalçı dövlət Ermənistan Respublikası 30 ilə yaxın müddət ərzində abidələrimizə həddindən artıq ciddi ziyanlar vurmuşlar və ya onların çox əksər bir hissəsini dağıtmışlar. Digər bir kiçik bir qismini isə vandallığa məruz qoymaqla yanaşı erməniləşdirmə mənimsəmə prosesinə məruz qoymuşlar və bugünə kimi artıq 1100-dən çox abidənin biz monitorinqini aparmışıq. 300-dən çox bunlar tarix və mədəniyyət abidəsidir. 600-dən çoxu isə bunlar deməli mədəniyyət məsələləridir. Yeni aşkar olmuş abidələrimiz də vardır 100-dən çox. Evet. Və bunlar ümumilikdə bugün bizim məhz monitorinqi apardığımız ərazilər üzrə tam əksəriyyətinin dağıdıldığını qeyd etməyə və vurğulanmağa əsas verir. Və əlbəttə ki, böyük qayıdış prosesi bugün artıq start verilmişdir və bu böyük qayıdış həyata keçirilir. Bu böyük qayıdış məhz milli irsimizi, milli mədəni irsimizi işğaldan azad olmuş ərazilərə qayıtması ilə təmin olunur və bu bizim irsimiz əslində bütövlükdə işğaldan azad olmuş ərazilərin canlanmasında bir rol oynayacaqdır. Çünki bu bizim milli kimliyimizi, milli mənəvi dəyərlərimizi təcəssüm etdirir. Lakin qeyd etdiyim kimi, abidələrin belə bir acınacaqlı vəziyyətdə olması faktı əlbəttə ki, bizi təəssüfləndirir. Digər tərəfdən isə bizi əzmimizi artırır. Ona görə ki, böyük qayıdış prosesi çərçivəsində onların tezliklə bərpası, onların tezliklə əvvəlki simasının qaytarılması, əvvəlki bədii estetik görkəminin yenidən formalaşdırılması və həmin əvvəlki bizim əcdadlarımızın bizə qoyub getdiyi Şuşanı, bizim əcdadlarımızın bizə qoyub getdiyi Ağdamı, Füzulini, Cəbrayılı və digər rayonlarımızın yenidən əvvəlki görkəminin bərpa olunmasını bizim üçün bir vəzifə kimi qoyur və biz bunu tam şəkildə həyata keçirməyimizə inanırıq. Azad müəllim, Şuşada aparılan bərpa işlərindən danışaq. Qeyd edək ki, elə Azərbaycan Prezidenti İlham Əliyev də elə Novruz bayramı günü Şuşada tonqal alovlandırdı və şübhəsiz ki, hər dəfə Prezident Şuşaya gedəndə
orada aparılan bərpa işlərinə toxunur, tez bir zamanda oradan da o gözəlliklər diyarının yenidən öz əvvəlki daha da gözəl bir qrafiyaya girəcəyini bildirir. Orada müxtəlif demək abidələr var, Vaqifin məqbərəsi və s. İstər ki, bu haqqı barədə bizə məlumat verəsiniz. Yəni, Şuşada gedən bərpa işləri hazırda nə yerdədir, nələrdən başlanılıb və planda nələr var? Bilirsiniz ki, işğaldan azad olunmuş ərazilər kontekstində Şuşa xüsusi önəmə malikdir. Bəli. Artıq Şuşa şəhəri Azərbaycanın mədəni mərkəzi, mədəniyyət mərkəzi kimi elan olunmuşdur. Bu isə o deməkdir ki, Şuşada olan tarix və mədəniyyət abidələrinin siyahısı, onların əhəmiyyət dərəcəsi, həmin abidələrlə bağlı baş vermiş tarixi hadisələr, orada cərəyan etmiş bu və ya digər tarixi proseslər öz-özlüyündə Şuşanın unikallığını təcəssüm etdirir. Şuşanın qədimdən 17 məhəlləsi olmuşdur, onun məscidləri olmuşdur. Elə yuxarı aşağı Gövhər ağa məscidləri, Saltlı məscidi, Mir Möfsün Nəvvabın evi, Xan qızı Natıvanın evi və digər abidələr, o cümlədən Üzeyir Hacıbəylinin ev muzeyi və s. Bunlar hamısı əslində bizim böyük bir mədəni irsimizi özündə əks etdirir, təcəssüm etdirir. Bunların hamısının bəli bərpa olunması nəzərdə tutulur. Əlbəttə ki, bunlar Şuşanın əvvəlki siması dedikdə bu abidələrsiz onu təsəvvür etmək mümkün deyildir. Bunun üçün orada çox dərin təhlillər aparılır. Ona görə ki, bərpa prosesi öz-özlüyündə həm mərhələli olmalıdır, həm də prioritetləşdirilmiş bir prosedura söykənməlidir. Yəni, ilkin olaraq həmin abidə qismində olan tikillərin vəziyyəti, durumu, onlara dəymiş ziyan və ya onlara edilmiş müdaxilələr təhlil edilməlidir. Sonra isə o mərhələlər və prioritetlər müəyyən edildikdən sonra isə onlardan hansının bərpa konservasiya, hansının isə sırf bərpa şəklində qaytarılması deməli, prosesi həyata keçirilməlidir. Və bu deməli, çərçivədə hazırda fəaliyyət həyata keçirilir və mən bu rəqəmləri bir daha xatırlatmalıyam ki, Şuşa həqiqətən də tarix və mədəniyyət abidələri ilə zəngindir. Ona görə ki, ancaq Şuşa tarix və mədəniyyət qorğunun ərazisində 142 abidə düşür. Bütövlükdə Şuşa rayonunda 210 abidə vardır. Sırf Şuşanın şəhər hissəsində bunun 196-sına təsadüf edirik və onu da unutmayaq ki, 2001-ci ildə artıq Şuşa şəhəri, Şuşa tarix mədəniyyət qorğu UNESCO-nun dünya mədəni irsinin ikinci siyahısına daxil edilmişdir. Aha, gələcəkdə onun deməli, tam şəkildə bu irs siyahısına daxil edilməsi və öz həqiqi sahiblərinə qaytarmaqla bərabər dünya birliyinə bunun nümayiş etdirilməsi vəzifəsi qarşımıza dayanır və bu xüsusda mən mütləq qeyd etməliyəm ki, bu Şuşaya xüsusi yanaşmanı, həmin standartları, UNESCO standartlarını müvafiq qabaqcıl bununla bağlı olan təcrübələri nəzərə almağı və onun tarixi hissəsini və eləcə də onun gələcək progresiv, yəni inkişaf etmək ola bilən hissələrini düzgün qiymətləndirməyi bizdən tələb edir. Azad müəllim, Vaqifin türbəsinin bərpası məsələsinə xüsusi diqqət yetirmək istərdik. Çünki bunu prezident də xüsusi olaraq vurğuluyor və biz hətta sosial şəbəkələrdə müəyyən şəkillər də gördük ki, artıq orada bərpa işləri başlanıbdır. Yəni, bax, elə o şəkillərin izi ilə istərdik birinci mənbədən məlumatı alaq. Bəli, Molla Pənah Vaqifin məqbərəsi, bəli. Deməli, tarix və mədəniyyət abidəsi qismində inventarlaşdırılmış və qeydə alınmış tikillərdən biridir. Bilirsiniz ki, onun həm simvolik, həm də çox mühüm önəmi vardır. Siz bayaq Bayram Tonqalının Şuşada qalandığını qeyd etdiniz. Bunun da özünün simvolik çox mühüm əhəmiyyəti vardır. Dövlət başçımız bu xoşbəxt anı bizə 30 ildən sonra yaşatdı. Bu o deməkdir ki, böyük qayıdış artıq öz axarı ilə yüksək şəkildə davam edir və bu ocağın istisi tezliklə bizləri, o cümlədən də əcnəbləri bu Şuşa şəhərinin istisinə sığınmağa, belə bir imkanı yaratmağa qadir olacaqdır. Və eləcə də biz əgər Vaqif məqbərəsi kontekstində bir daha qayıtsaq, görəcəyik ki, onun açılışı 1982-ci ildə Ulu Öndərimiz tərəfindən həyata keçirilmişdir. Və bu o deməkdir ki, biz yenidən tarixi bərpa edirik, yenidən tarixi qaytarırıq. Və 367 sayılı inventar nömrəsi ilə qeydə alınmış bu məqbərə, bəli, onun əvvəlki bütün eskizi, layihəsi, tarixi arxiv materialları əsasında bərpa olunacaq. Orada sadəcə işlə qalmamışdı, yəni ancaq sütunlar qalmışdı. Təəssüf ki, bəli, bu abidənin acınacaqlı bir vəziyyətdə durumda olduğunun biz hamımız şahidi olmuşuq. Aha. Eləcə də orada olan yüzlərlə digər abidələr də eyni vandal, barbar və vəhşi münasibət olmuşdur. O abidənin bərpası isə
bizə əvvəllərdə keçirilmiş və artıq yenidən keçirilməsi dövlət başçısı tərəfindən bir vəzifə olaraq qarşımıza qoyulmuş Vaqif Poeziya günlərinin bərpasını təmin etməyə imkan verəcəkdir. Və yay aylarına doğru artıq biz tam əminik ki, orada çox möhtəşəm bir Vaqif Poeziya günləri baş tutacaqdır. Azad müəllim, bu yaxınlarda ermənilər növbəti bir təxribata əl atdılar və təxribat ondan ibarət idi ki, demək 2017-ci ildə, əslində elə bu 1993-cü ildən üzü bəri bu proses gedir, amma konkret bax elə onların qaldırdıqları məsələ, dırnaq arası məsələ, 2017-ci ildə Cəbrayıldə Güya kilsə adı altında inşa olunan hərbi obyektdir. Güya ki, Azərbaycan həmin hərbi obyekti dağıdıb, kilsəni dağıdıb, tarixi mədəni abidəyə ziyan vurub. Və əlbəttə faktlar sübut edir ki, bu ümumiyyətlə tarixi mədəni abidə deyil, onun heç bir tarixiliyi yoxdur və bu bilavasitə hərbi obyekt, hərbi məqsədlər üçün tikilmiş bir obyektdir. Və ekspertlər də bildirirlər ki, əslində Ermənistan bu 30 il ərzində, 30 ilə yaxın bir dövrdə həmin ərazilərdə qeyri-qanuni olaraq Haqa Konvensiyasının müddəalarını bozaraq tarixi mədəni abidə altında yüzlərlə hərbi obyekt, yəni istehkamlar, qurğular və s. inşa edibdir. Bax, bu, ümumiyyətlə, xidmət rəisi olaraq bu məsələni istərdik ki, bir qədər daha geniş mənzərəsini tamaşaçılarımıza təqdim edəsiniz. Buyurun. Bəli, bu məsələ hər tərəfli münasibəti tələb edir. Çünki bu məsələnin ancaq beynəlxalq hüquqi və ya milli hüquqi tərəfləri deyil. Eləcə də onun digər, yəni işğalı legitimləşdirmək, işğal faktlarını kimlərləsə, yəni geniş auditoriya ilə razılaşdırmaq, eləcə də onun ayrı-ayrı elementlərinə hüquqi don geyindirmək məqsədi daşıyır. Bu baxımdan ilkin olaraq qeyd etmək istərdim ki, işğal olun faktı əgər təsdiqlənibsə, bu zaman işğalçı dövlətin müvafiq öhdəliyi yaranır. Yəni, işğal olunmuş ərazidə baş verən hadisələrə, hətta orada ictimai asayişin qorunması, oranın yerli əhalisinin insan hüquqlarının müdafiəsi, onların insan hüquqlarına hörmətlə yanaşma, onların məcburi hər hansı bir yerə köçürülməməsi üçün bütün tədbirlərin görülməsi, işğalçı dövlətin bizim halda işğalla qədər olan dövrdə Ermənistan Respublikasının öhdəliyinin tərkib bir hissəsiydi. Təəssüf ki, onlar nəinki yerli Azərbaycanlı əhalini oradan qovmuşdular, eləcə də onlar həmin əhaliyə məxsus dini məbədləri, abidələri, inanc yerlərini dağıtmaqla məşğul olmuşlar. Bunun əvəzinə isə onlar başqa bir pozuntuya yol vermişlər, müvafiq inanca sahib olmayan əhali üçün süni sürətdə dini obyektlər inşa etmək cəhd etmişlər. Və bu dini obyektləri əslində kazarma rejimində çalışan məhdud sayda əskərlərin dini bir yeri kimi hərbi bazanın bir davamı olaraq inşa edirdilər. Və bu bilavasitə bayaq adını çəkdiyiniz Haqa konvensiyaları, lakin eləcə də bilirsiniz, humanitar hüquq Haqa və Cenevrə qollarından ibarətdir. Haqa sistemi və Cenevrə sistemi. Bu həm Cenevrə sisteminin, yəni Cenevrə konvensiyalarının tələblərinin pozulmasıdır. Eləcə də müharibənin aparılmasının adət və qaydalarını, yəni Haqa konvensiyasının sistemini pozan bir davranışa yol vermək deməkdir. Digər tərəfdən, həmin tikilinin abidə olub-olmaması müvafiq dövlətin qanunvericiliyi ilə tənzimlənir. Onun 2017-ci ildə tikilməsi bu bir başqa bir mühüm faktdır. O demək ki, sonradan tikilib və işğal dövründə tikilib. Onun heç bir tarixiliyi, onun heç bir mədəni səciyyəsi yoxdur və qeyd bayaq da sualda qeyd etdiyiniz kimi sırf hərbçilər üçün, yəni hərbi rejimin həyata keçirən ayrı-ayrı fərdlər üçün, məhdud sayda bir fərdlər üçün həyata keçiriblər. Azadın, belə monitorinqlər nəticəsində bu cür obyektlər qarşınıza çıxırmı, tapılırmı? Məsələn, tutaq ki, hiss olunur ki, nəsə istəyiblər belə başqa bir donda, başqa bir qiyafədə təqdim eləsinlər, amma əslində bu elə hərbi təyinatlıdır. Etiraf etməliyəm ki, bəli, müəyyən monitoring prosesi zamanı tərəfimizdən ya erməniləşdirilmiş, süni surətdə üzərindəki yazıları, hətta onların giriş hissəsində olan kitabələri dəyişmək cəhdlərinə rast gəlmişik və ya yeni aşkar olunmuşlarda biz nümayişə şahidi olmuşuq ki, xüsusilə də onların xaçkar şəklində adlandırdıqları abidələri müxtəlif yerlərdə yerləşdirirlər. Bu isə artıq yeni faktlarla təsdiqlənmişdir ki, onların süni surətdə hazırladıqları, son dövrlərdə hazırlayıb qədim bir görkəm vermək istədikləri sadə daşlardır. Bununla da onlar bir növ bura ərazinin min illərlə, lakin əslində
Türkmençay ve Gülistan müqaviləsindən sonra köçürülmüş erməni əhalisində məxsus olduğunu sübut etməyə çalışmışlar. Lakin bunlar əlbəttə ki, artıq ifşa olunur və bugün böyük qayıdış dövlət başçımızın rəhbərliyi ilə rəşadətli ordumuz tərəfindən həmin ərazilər artıq azad olunduqdan sonra bu əraziləri düzgün baxıb monitoring etmək üstünlüyümüz var və mütəxəssislərin tam dərindən təhlillərin nəticəsində biz bu faktları aşkar edirik və qeyd etdiyiniz hal, Cəbrayıl kontekstində olan hal bir tərəfdən beynəlxalq pozuntusudur, digər tərəfdən o beynəlxalq ictimaiyyəti qəsdən, qərəzli şəkildə səhv bir mövqeyə sürükləmək, çaşdırmaq məqsədini daşıyır. Üçüncü bir ən vacib bir məqam sondan ibarətdir ki, bununla da onlar tamamilə münaqişədən sonraki dövrdə sülh yaradıcı proseslərə hər hansı bir kölgə salmaq cəhdinə də çalışırlar. Azad müəllim, bu monitorinqlərin ilkin nəticələri ilə bağlı UNESCO-ya hansısa sənədlər artıq təqdim olunur mu xidmət tərəfindən? Çünki biz açıq deyək ki, UNESCO tərəfindən Azərbaycana qarşı heç də bir mənalı münasibətin şahidi deyilik, ikili standartlar davam edir və hətta 30 il ərzində bir dəfə də olsun Qarabağda monitoring aparmayan UNESCO nümayəndələri, bunu prezident də qeyd eləmişdi. Bugün artıq güya orada tutaq ki, xristiyan irsinin qorunması ilə bağlı hər hansı fikirlər səsləndirirlər. Əlbəttə bütün bunlar absurddur, amma xidmət tərəfindən bu vandalizm aktları ilə bağlı hansısa sənədlər təqdim olunubmu ya plan varmı ki, məsələn, bir külliyyat halında, bir sənəd şəklində bu sənədlər, bu materiallar mütləq şəkildə təqdim olunsun UNESCO-ya? Bəli, bizim qeyd etməliyəm ki, mövqeyimiz ədalətə çökənir. Azərbaycan Respublikası olaraq bizim səsləndiyimiz bu fikirlər real faktlara, real sübutlara və dəlillərə çökənir. Və biz də bunların hamısını yazılı şəkildə, müvafiq sənədlərdə təsdiqləməklə, müvafiq sənədlərdə əks etdirməklə, müvafiq tərəfdaşlarımızla və ya bizimlə münasibətdə orada olan beynəlxalq təşkilatlar və ya dövlətlərlə münasibətlərimizdə istifadə edirik və təqdim edirik. Bəli. UNESCO konteksti, bəli, xüsusilə vacibdir. Belə ki, UNESCO bilavasitə mədəni irslə bağlı olan hökumətlərarası, beynəlxalq hökumətlərarası təşkilatdır. Və çox doğru olaraq qeyd etdiniz ki, 30 il müddətində əslində UNESCO mandatına uyğun olaraq çoxlu sayda missiyalar həyata keçirməklə əslində həmin ərazidə olan durumu, vəziyyəti, orada abidələrlə bağlı hansı qanuni və qanunsuz fəaliyyətin həyata keçirdiyini aşkar etməli olan bir təşkilatdır. Lakin bu 30 ildə boşluq olur və çox haqlı olaraq qeyd edirsiniz ki, ilk yaranan sualından ibarət olur ki, 30 il ərzində tamamilə dağıdılmış yüzlərlə və minlərlə abidələrin müqabilində bəli, hər hansı bir adı çəkilən sünli olaraq polemikaya səbəb olması istəyi açıq-aşkar görünən abidənin adı çəkilir. Azərbaycan Respublikası ərazisində olan bütün abidələr isə bu Azərbaycan xalqının abidələridir, Azərbaycan xalqına məxsusdur, Azərbaycan dövlət tərəfindən qorunur və 30 ildən sonra abidələrin durumunu əgər UNESCO tərəfi əlbəttə ki, baxıb şahidi olmaq istəyirsə, biz bu istiqamətdə işləyirik və biz böyük məmnuniyyətlə həmin vəziyyəti nümayiş etdirməyə hazırıq. UNESCO ilə bəli, bu sənədlər tərtib olunub, təqdim olunmuşdur. Dediyimiz monitoring özü bizə çox geniş şəkildə sənədlərlə, toplularla, faktlarla çıxış etməyə və onları sənədləşdirərək toplu iş olmasına qarşı tərəfə verməyə əsas verir. Bunlar təqdim olunur, tamamilə doğrudur və biz o monitoring materiallarından da istifadə etməklə, bizdə olan Azərbaycan tərəfi olaraq geniş məlumatdan istifadə edərək biz bunları təqdim edirik və tam əminik ki, irsimizlə bağlı həyata keçirilmiş vandallıq aktları, vandalizm fəaliyyəti, işğalçı dövlətin öz öhdəyinə tamamilə laqeyd yanaşaraq həyata keçirdiyi pozuntular öz hüquqi qiymətini alacaqdır. Azad müəllim, təşəkkür edirik belə doğru məlumatlara görə və ümid edirik ki, monitorinqlərin gedişatında yeni faktlar ortaya çıxdıqca biz bax, bu məlumatları sizdən belə bir formatda ala biləcəyik. Mən sizə təşəkkür edirəm və bu Novruzdan sonra yeni mövsümdə ilk bizim təmasımız oldu. Sizin bütün yaradıcı heyətinə uğurlar arzu edirəm. Bu mövzulara belə aktual və ən vacib bir məqam kimi yer verdiyiniz üçün təşəkkürümü bildirirəm. Təşəkkür edirik. Qeyd edək ki, Real Intervünün həmsöhbəti Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin rəisi Azad Cəfərli idi. Salamat qalın.